Sessiz sedasız ama çok önemli bir gelişme yaşanıyor. Tam Kars, Iğdır, Nahçıvan, Ermenistan. Bir türlü Azerbaycan'a kavuşamadı Nahçıvan ve Türkiye. İşte orada bir devlet ilan edildi. Bir cumhuriyet ilan edildi, biliyor musun? Gölçe Zengezur Türk Cumhuriyeti. Geçtiğimiz günlerde Türkiye basınında ve televizyon kanallarında dikkat çeken bir haber yer aldı. Batı Azerbaycan Gölçe Zengezur Türk Cumhuriyeti'nin bağımsızlığını ilan ettiği, bu devleti ilk tanıyan devletin de Türkiye olduğu yazıldı. Başkent Ankara'da, Gölçe Zengezur Cumhuriyeti'nin ilk bürosunun açıldığı, Cumhurbaşkanının Rızvın Talibov, yardımcısının ise, Türkiye'nin Batman kentinden Mehmet Ali Arslan olduğu yazılıp söylendi. Gölçe Zengezur Türk Cumhuriyeti'nin, Türkiye'nin Türk dünyası ile buluşmasında güvenli liman olacağını yazanlar oldu. En ilginç iddia ise, Dik Gazete yazarlarından Ömür Çelikdönmez'den geldi. Çelikdönmez, İngiliz-İran patentli, fason Gölçe Zengezur Türk Devleti başlıklı yazısında çok ilginç iddialarda bulundu. Güven Gazetesi yazarı Doktor Derya Akdemir ise, bu yapay cumhuriyet Türk Birliği'ne düşmanca bir girişimdir. Bu yapay cumhuriyetin varlığı demek, Zengezur Türk koridorunun unutulması demektir diyerek tartışmanın fitilini ateşledi. Faktioksıla Az internet sitesinde ise, Gökçe Zengezur saçmalığı. Hizbullahçılar, PKK'lılar, Ermeniler. Okudukça şok olacaksınız. Başlığı ile çok ama çok ciddi iddialar yer aldı. Gölçe Zengezur Türk Cumhuriyeti, batıda Nahçıvan özerk bölgesi ve Türkiye, doğuda Azerbaycan, kuzeyde Gürcistan, güneyde İran, kuzeybatıda ise Ermenistan ile komşu. Ermenistan ve Nahçıvan arasındaki bölgeyi kapsayarak, Azerbaycan'ın iç bölgelerine doğru ilerleyen sınırı olduğu söyleniyor. Bunlar kağıt üzerinde ve reel politik bir durum yok. Bayrakla başlayalım. İşte Zengezur Cumhuriyeti'nin ilave aslanı. Elinde kılıcı var, bir aslan. Hemen sırtından da bir güneş doğuyor. Yeni bayrak bu. Öte yandan bir de bayrak tartışması var. Azerbaycan bayrağına eklenen elinde kılıç tutan aslan figürü biraz rahatsızlığa sebep olmuşa benziyor. Azerbaycan bayrağının arka plan olarak kullanılması normal. Asıl amacın ne olduğunu işaret ediyor. Aslan figürünün İran, Irak, Suriye ve Türkiye'deki ayrılıkçı Kürt teröristlerce de kullanılması tepki yaratıyor. Ancak şurası açık. Bu figür Kaçar Hanedanlığı döneminde de kullanılıyordu. Hatta İran'da da bu figür yakın zamana kadar milli bir sembol olarak kullanıldı. Hala İran kültürüyle ilişkilendiriliyor. Bu figürün Gölçe Zengezur Türk Cumhuriyeti bayrağında kullanılması bir yandan Kaçar Hanedanlığına bir gönderme ama bir yandan da bölgede sınır değişikliğine karşı olduğunu açıklayan İran'a çiçek atma anlamına geliyor. Bu aslan İngiltere'nin kraliyet armasında yer alıyor. Güneş sizce neyi sembolize ediyor? 1914'te başlayıp 4 yıl süren 1. Dünya Savaşı'nın sonunda Britanya İmparatorluğu, 35 milyon kilometre kare ile en geniş sınırlarına ulaştı. Dünyanın 1/4, yani 458 milyon insan İngiltere'nin egemenliği altındaydı. Sınırları o kadar genişti ki, doğuda Hindistan'dan batıda Amerika'ya kadar sahip olduğu sömürge devletlerinin birinde güneş batmadan, diğerinde doğuyordu. İşte tam olarak bu nedenle de İngiltere'ye, üzerinde güneş batmayan imparatorluk deniliyordu. Bu güneş o güneş işte. Gölçe Zengezur Türk Cumhuriyeti, eyni bir milletin nümayəndəsindən oluşmuş bir dövlətdir. Rizvan Talibov adlı şəxsin Gölçe Zengezur Respublikası ideyası avantüradır və Azərbaycanın əsl məqsəd və hədəfləri ilə bağlı yanlış rəy formalaşdırmaq məqsədi güdür. İlk dəfə təxminən bir il bundan öncə belə bir iddia ortaya atıldı. Lakin iddia heç bir rezonans doğurmadı. Bu günlərdə həmin avantüranın yenidən gündəmə gətirilməsi bunun məqsədli şəkildə ictimai rəyə sırındığını deməyə əsas verir. Rizvan Talibov Qərbi Azərbaycanın Qaraqoyunlu dərəsindən, Çəmbərək rayonunun Yanıqpəyə kəndindəndir. 2005-ci ildə Əli İnsanovun həbsi ilə əlaqədar Qərbi Azərbaycana Qayıdış Birliyi adlı qondarma təşkilat yaratdığını elan edib, ilk işi Əli İnsanovun hüquqlarını müdafiə komitəsini yaratması və ona sədrlik etməsi olub. Xuliqanlıqda itham olunan Rizvan Talibova məhkəmənin hökmü ilə 4 il həbs cəzası verilib və o, bu müddəti həbsdə keçirib.
2020-ci ilin mayın 9-da bir qrup şəxs qondarma İrəvan Türk Cümhuriyyəti yaratdığını elan etdikdən təxminən bir il sonra 2021-ci il martın 10-da Rizvan Talıbov Qərbi Azərbaycana Qayıdış Birliyinin iclasını keçirib, Göyçə Zəngəzur Respublikası yaratdığını və onun prezidenti olduğunu elan edib. Rizvan Talıbovun avanturası ilə bağlı təşkilat üzvləri etiraz edərək aşağıdakı bəyanatı yayıblar. Rizvan Talıbovun Ali Məclis adından heç bir toplantı keçirmədən növbəti dəfə özbaşına qərar yazıb, dövlət elan etmə əməli siyasi dələduzluq kimi qiymətləndirilsin və Qərbi Azərbaycana Qayıdış Birliyi sədrliyi vəzifəsindən kənarlaşdırılsın. Eyni vaxtda o və oğlu Qərbi Azərbaycana Qayıdış Birliyinin təsisçiliyindən çıxarılsın. Ötən müddətdə Rizvan Talıbov özü üçün dövlət qurub, onun strukturlarını yaradıb. Baş nazir, nazirlər, komitə sədrlər təyin edib. Parlament yaradaraq spiker, vitse-spiker təyin edib. Xəyali virtual iclas keçirib, iclasda çıxış edib, WhatsAppda çıxışını paylaşıb, saytlara müsahibə verib, müxtəlif hadisələrə münasibət bildirib və s. Bir sözlə, özünü inandırıb ki, artıq yaratdığı dövlətin prezidentidir. Hətta bəzən nazirlərinin üstünə acıqlanmaqdan da çəkinmir. Özünü Qərbi Azərbaycanlıların prezidenti sayan bu şəxsin faktiki olaraq Qərbi Azərbaycanla bağlı heç bir elmi biliyi, heç bir araşdırması yoxdur. Qərbi Azərbaycanın nə tarixini, nə də coğrafiyasını bilir. Onun ətrafında belə bir nəfər də ciddi adama rast gəlmək mümkün deyil. Adlarını çəkdiyi, vəzifəyə qoyduğu, strukturlara daxil etdiyi adamların çoxunun heç bundan xəbəri də yoxdur. Rizvan Talıbov kimliyindən, siyasi baxışından asılı olmayaraq, ona salam, yaxud bir qarın qonaqlıq, yaxud da 5-10 manat verən hər kəsi ən yüksək vəzifəyə təyin edə və ona səlahiyyət verir. İş o yerə gəlib çatıb ki, Rizvan Talıbov artıq yaratdığı virtual qurumun xarici əlaqələrini qurmağa başlayıb. Cari ilin iyulun 24-də Rizvan Talıbov Türkiyənin Batman şəhərindən Mehmet Ali Arslan adlı şəxsi özünə vice-prezident təyin edib. 100 yıllık bir rüya, 40 yıllık bir hazırlık. Bugün Göyçə Zəngəzur Türk Devleti'nin aslında başarısını Türk dostlarımızla kutlamış bulunmaktayız. Onu Kürdistan İslami Adalet Partiyası Genel Başkanı Mamusta Ali Bapir ilə danışıqlar üçün İraqa göndərib. Ən pis cəhəti də budur ki, Qərbi Azərbaycanlılara və ya bu ideyaya zərər vermək niyyətində olan istənilən qüvvə onun belə xasiyyətindən asanlıqla istifadə edə bilər və edirlər də. Kürdistan İslami Adalet Partiyası Genel Başkanı ilə danışıqlar aparılması, süni şəkildə bu prosesə önəm verilməsi, arzu olunmaz elementlərin daxil edilməsi yolu ilə ideyanın coğrafiyasının daha da genişlənməsi məqsədi daşıyır. Ankara'da Göyçə Zəngəzur Respublikasının ilk bürosunun açılışda Mehmet Ali Arslanın Zəngəzuru Osmanlı torpağı elan etməsi də ziyanlı və arzu olunmaz iddialardır. Türkiyədəki yardımçısına gəlincə, ola bilər ki, Rizvan Talıbov o adamı heç tanımır. Məhz o adam Rizvan Talıbovla əlaqə saxlayıb ki, filan adamı, Mehmet Ali Arslanı özünə Türkiyədəki nümayəndə təyin et. Bunu özü üçün böyük şərəf sayan Rizvan Talıbov, Türkiyədən də ona dəstək verilməsini sevinərək, həmin şəxsi özünə prezident köməkçisi təyin edib. Həmin qüvvələr isə onun bu siyasi savadsızlığından istifadə edərək öz işlərini görür, gündəmə gəlir, Göyçə Zəngəzur Respublikası adından danışır, şübhəli qüvvələrlə, bəlkə də Türkiyəyə düşmən təşkilatlarla danışıqlar aparılır və sabah hansı məkirli addımlar atacaqları məlum deyil. Əvvəl Mehmet Ali Arslan adı ilə çıxış edən şəxs Rizvan Talıbovun Türkiyədəki prezident yardımçısı, indiki prezident yardımçısı İsmət Kavrukla fərqli adamlar deyil, müxtəlif adlar altında eyni adamdır və ya adamlardır. Zəngəzur dəhlizi məsələsinin aktuallıq kəsb etdiyi bir vaxtda Göyçə Zəngəzur Respublikası yaradılmasının ictimai rəyə daşınması bu dəhlizin reallaşmasını istəməyən qüvvələrin İran və Ermənistanın maraqlarına xidmət edir. Məsələnin avantura xarakteri daşıması Qərbi Azərbaycan icmasının bəyanat verməsinə də səbəb olub. Bəyanatda deyilir, son zamanlar Göyçə Zəngəzur Respublikası adlı qurum adından müxtəlif məsuliyyətsiz paylaşımlar edilir. Bununla bağlı Qərbi Azərbaycan icmasına çoxsaylı müraciətlərin daxil olduğunu nəzərə alaraq bildirir ki, Qərbi Azərbaycan icması Göyçə Zəngəzur Respublikası adlı bir qurumu tanımır. Onunla heç bir əlaqəsi yoxdur və tarixi torpaqlarımızla bağlı belə öz fəaliyyət hərəkətlərinə yol verilməz və zərərli hesab edir. Bütün media nümayəndələrindən xahiş edirik ki, Qərbi Azərbaycanla bağlı hər hansı bir informasiyanın dəqiqliyinə əmin olmaq üçün Qərbi Azərbaycan icmasına müraciət etsinlər. Rizvan Talıbovun bu cür avanturist hərəkətlərinin qarşısı dərhal alınmalı və onun Türkiyədəki həmin insanlarla əlaqələri və bu əlaqənin vasitəçiləri dərhal araşdırılmalıdır.